Salam dəyərli vətənlərim, hər birinizi salamlayıram. Deməli, bayaq böyük kanalda repressiya son kanalda geniş açıqlamışam, baxa bilərsiniz, amma burada qısaca açıqlayacağım. Pakistan, Cənubi Azərbaycan, Türkiyə ayaqdadır. Xalq meydana çıxandan sonra, xalq meydanda yarım milyona qədər insan dünən meydana çıxan kimi İlham Əliyev 2 dənə drone qaldırdı, xalq xətrin qalmasın. 2 dənə drone qaldırıbdı. Değerli həmvətənlərim, değerli Azərbaycanlılar, bundan başqa İlham xalq meydana çıxandan sonra bir güllə də atılmayıb, nə düşmən tərəfdən, nə biz tərəfdən. Dünən saat 12 saat 2-yə kimi düşmən tərəfi bizimkilər zərbələr endiriblər artilleriya ilə, düşmən tərəf atmayıb. Saat 2-dən sonra düşmən tərəf 5 qat artıq yağmur kimi mərmilər atıblar, ağır artilleriya ilə mərmilər atıblar. Bizimkilər bir dənə atmayıb. Xainlik dəhşətli dərəcədədir. Nəcməddin Sadıqovun necə satdığını, xainlik elədiyini Repressiya son kanalında açıqlamışam. Bəyək mən orada da açıqladım, geniş izahat elədim. Kəndin, Ağdam kəndinin ortasına düşən rayonun sonuncu ən böyük strateji yüksəklikləri ermənilərin əlindədir. Nədir bu? Sakitlik yaratmaq da nə demək istəyirlər biz? Bundan şükür eləyək. İlham Əliyev bundan şükür eləyək, eləmi? Buna şükür eləyək. Bu boyda qan tökdü. Generalımıza qədər vuruldu. Şükür eləməliyik biz İlham Əliyev. Dəyərli həmvətənə, faktiki olaraq o kənd qismən, necə deyim, mühasirədədir. Kəndin ortasına düşən yüksəklik işğal edilib. Özdə Nəcməddin ora kamera sistemi qoyub, postları götüzdürübdü. Ermənilərə satıbdı, gəlib çıxıblar ora, uzun müddətdə orada bərkiyiblər. Neyse. Dronları qaldırmalıydı. Kəşfiyyat göndərim. Kəşfiyyatı göndərir satır da. İndi zaten o kəşfiyyatı necə satdı, generalı necə satdı. Mən repressiya son kanalında açıqlamışam. Baxa bilərsiniz. Burada qısa danış var. İstəyirəm mitinglərdən. Deməli, rayonumuzda başqa vəziyyət normaldır. İlham Əliyev danışılmış müharibəsi onunla ispat olunur ki, xalq dünən meydanlara töküləndən indiyə kimi, bax səhər pusat saat burada Avropada 10-22'dir, Azərbaycanda 12-22 olmalıdır. Xalq meydanlara töküləndən sonra bir dənə bu indiyə kimi bir güllə atılmayıbdır. Ermənilər də dağı işğal eləyib oturub orada. İki kənd daha yaşayanmaz. Vahidili, Ağdam kəndində bir adam yaşayanmaz. Yəni vuracaqlar. Bu anlamda Tovuz rayonu, Tanap Tap Bakı Ceyhan kəməri hər an vura bilərlər. Xainlik, Nəcməddinin xain şəbəkəsi, dəhşətli dərəcədə, mən o bir kanalda izah eləmişəm, bir dənə, bir adamda 100 qram eroin olanda onu tapırlar. Bu qədər telefon, radiostansiya, rabitə, çastata, tezlik bunu DTK tapa bilmir. Tapa bilmir Nəcməddinin xain şəbəkəsi, Nəcməddini həbs eləyə bilmirlər. Neyse, eləyə bilmirlər. Deməli, bu Rusiya ilə danışılmış idi. Dəyərli həmvətənlərim, dəyərli Azərbaycanlılar, deməli, yenə də altını cizər etdirəm. Danışılmış savaş olduğu sübut olundu. Dünən meydanlara xalqımız axışdı, meydanlara. Qarabağa azadlıq deyərək axışdı. İlham Əliyev neynədi? Birinci öz məqsədləri üçün istifadə eləməyə çalışdı. Dünyaya göstərəcəkdi, xalq prezidentinlə bir yerdədir, nə bilim nədir. Sonra Nəcməddinə istefa şüarları səsləndirildi. Meydanda Nəcməddinə istefa şüarları səsləndirildi. Və Meydan TV yayımı tısraz dayandırdı. İlhama da istefa deyildi bir qrup adamlar. Yayım dayandırıldı. Azad sözdə səsi kəsdi ki, kanal 13-də səsi kəsdi ki, istefa sözlərini efirə getməsin. Dəyərli həmvətənlərim, dəyərli Azərbaycanlılar, yarım milyon adam azalandan sonra cəmaat saat 3-4-ün yarısı səhərə yaxın. 10 min, 15 min adam qalanda Milli Məclisdən deputatları tələb elədilər. Bir neçə şəxs, hana deputatlar Milli Məclisə girib dedi ki, bizə deputatlar çıxsın da, əsgərimiz qan tökür, qanı tökülür. Biz meydanda yatmırıqsa, deputat niyə yatmalıdır? Bir dənə deputat çıxsın xalqın qarşısına, desin ki, ay millət, bu elə olacaq, belə olacaq, belə olacaq. Eləmədilər. Bu da haqlı narazılığa səbəb oldu. Bundan sonra nə oldu, dəyərli həmvətənlərim? Panzerlərlə, insanları döyərək, panzerlərlə, qaz bombası sıxaraq, hansı ki, bütün dünyaya İlham Əliyev özünü güldürdü. Yəni, İlham Əliyev nə eləyirsə, poxu belə üzünə, gözünə bulaşdırdı. Deməli, dəyərli həmvətənlərim, dəyərli Azərbaycanlılar, Nəcməddin Sadıqovu və onun xain şəbəkəsini həbs elətdirməyən prezident istefaya getməlidir. 27 ildə bir kənd alınmayan, yalan deyirlər, o kənd alınmayıb, o Qarabağda deyirlər kənd, yalan söhbət, alınmayıb, o əvvəldən bizdəydi. Bir deməli, bir
Ezhemeden diqqətən qoy. Bir kənd alamayan İlham Əliyev bir Lələ Təpə almışdı. Lələ Təpədən 10 dəfə böyük bir yüksəkliyi verdi Erməniyə. O yüksəkliyi ala bilməyən 35 milyard xərclənən ordu başında duran, ordunun başında duran İlham Əliyev nəyə lazımdır? Dəyərli vətəndaşlarım, dəyərli Azərbaycanlılar, Azərbaycan ordusunun pulları Avropa Şurası Parlament Assambleyasının landırman üzrə qətnamələrində müzakirə olunur. Dünya müzakirə edir Azərbaycan ordusunun pulunun, ərzaq pulunun, nə bilim, yemək pulunun, paltar pulunun, silah pulunun oğurlanması. Ondan dünya danışır. Aviasiyadan sona qədər istifadə olunmadı. Cəmi dünən xalq meydana çıxanda 2 dənə pilotsuz təyyarə qaldırıb. Pilotsuz təyyarə qaldırıblar. O da bir dənə imiş, zaten uçub qaldırıblar. O da heç bir güllə atmayıb. Heç bir mərmi atmayıb. Atsaydı məlumatım olardı. Dəyərli həmvətənlərim, mitingə çıxdı insanlarımız, bu gün də çıxacaq insanlarımız, bu gün Gəncədə çıxacaq. Artıq Gəncə Qazax zonası real təhlükə altındadır. Mən bunu deyəndə yadınızdadırmı? Mən tunel deyirdim, mənim adımı tunel qabili qoymuşlar. Bəzilər tunel qabili deyir. Tunelin biri ortaya çıxdı. Həmən o dağa tunel gəlir, narahat olmayın. Tunelin biri ortaya çıxdı. Qaldı o biri Gəncə istiqamətindəki tunellər. Ay qardaş, İmam Hüseyn qanından, soyundan gələn adam kimi deyirəm. Kaş hisslərim yanlış olardı. Mən bunların hamısını görürdüm. Mənim hisslərim çox güclüdür, mən görürdüm. İndi isə deyirəm, xalq ayağa qalxmasa, İlham Əliyev dərhal Nəcməddin və xain şəbəkəsini həbs eləməsə, həbs eləmirsə, İlham Əliyev özü getməsə, yəni İlhamın əlacı nədir? Səfərbəri eləyim Qarabağı, real döyüşlərlə Qarabağı alsın, bu da mümkün deyil. Belə Ali Boş komandanla mən heç döyüşün olmağını istəmirəm. İnsanlarımızı qırdıracaqlar. İstəmirəm mən insanlarımızı qırdıracaqlar. İlham Əliyev getməlidir. Dəyərli Azərbaycanlılar, deməli, dünən xalq meydanlara yığıldı. Yarım milyon olanda polis xalqdan qardaş oldu. Elə ki, saat 4-də qalmış, 4-ün yarısında polis xalqa zor tətbiq elədi. Deməli, yarım milyon olanda nə deyilməli idi? İstefa deyilməli idi. Hada İlhama istefa demirsən, Nəcməddinə deyilməli idi. Oturaq aksiya, sonuna qədər. Panzerlər, su şırnaqları. Onlar yolda güclü olur. Sağda, solda yol qağaçları var idi. Niyə ora girmirsiniz? Şəhidə xiyabanı tərəfə gəldilər ki, millət Şəhidə xiyabanı tərəfə gəlir, orada panzerlər hərəkət eləyə bilməyəcək. Ona görə bu tərəfə, Şəhidə xiyabanın tərəfə yox, bu tərəfə insanları qovmağa başladılar. Ha? Düzənlə də gəldilər polislər. Polislər xalqı döyürdü, oradan 50 nəfər çıxıb polisin arxasından keçə bilərdi, arxasından. Polisin o düzənini dağıdardı, deyərdi, ay polis, mən Qarabağ azadlıq tələb edirəm, nə işim var? İlham Əliyev Ermənin üzərinə xəstə, kasıb balalarını göndərir. Zaten generalın dəfn mərasimində gördünüz. Uçuq sökük bir evi var generalın. Uçuq sökük bir evi var generalın. Və dəyərləm, indi gör generalımız belə evdə yaşayırsa, generalımız kirədə yaşayırsa, görün bizim əskərlərimiz, zabitlə, mayorlarımız, kapitanlarımız, patpolkovniklər, polkovniklərimiz nə gündə yaşayır. Təsəvvür edirsin, utanmadım İlham Əliyev generalın evini. Dünya gördü. Dünya gördü generalın evini. Türkiyə gördü generalın evini. Utanmadım İlham Əliyev. Əziz vətənlərim, dəyərli Azərbaycan. Tamamilə danışılmış müharibədir. Tamamilə. Xalq meydana çıxan kimi. Bir dənə drone qaldırdı. Xalq meydana çıxan kimi. İndiyə kimi. Bax, saat burada 10:30-dur. Azərbaycanda 12:30-dur. Dünən xalq meydana çıxmağa başlayandan indiyə kimi bir dənə güllə, avtomat gülləsi belə atılmayıb. Erməninə vecinə oturub dağın başında. İki kəndi qismən mühasirəyə alır. O andan mühasirədə qalanlarımızı Nəcməddin satdı. Artilleriyalarımızın yerini satır. Bu andan Nəcməddini xain şəbəkəsi DTK tuta bilmir, tapa bilmir. Qarabağdan da zaten 27 ildir, 28 ildir danışmağa dəyməz. İlham Əliyev indi oturmalıdır orada İlham Əliyev. Biz də belə peysərə verməli ya, peysərə verməli. Bugün xalqımız yeni qalxacaq, Qarabağa azadlıq deyəcək, Nəcməddinə istifa deyəcək, səfərbərlik deyəcək. Qarabağa azadlıq, Nəcməddinə və xain şəbəkəsinə həbs. Nəcməddin xain şəbəkəsi, istefa yox ha, bəlkə də Nəcməddin qaçıb, bilmirəm. Nəcməddin xain şəbəkəsi həbs edilməlidir. Onun yerinə xalqın sevdiyi qeyrətli general gətirilməlidir. Nəcməddinin o hazırladığı Rusiyanın ajanı yox ha. Qeyrətli general gətirilməlidir. Real səfərbərlik olmalıdır, xalqın tələbi budur. Real səfərbərlik olmalıdır.
Qarabağda həqiqi döyüş əməliyyatları başlayıb torpağımız geri alınmalıdır. Bunun üçün Türkiyə də lazım olan dəstəyi verir. Əziz vətənim, dünənki səhvlərimizi bugün eləməyik. Meydanlara yığılanda İlham, Heydərin ruhu bizə kömək olacaq. Ey onun ruhuna soxun mən elə. Siz soxasınız onun ruhunu. Nə ruh, hə? Heydər bizi bu günə qoymayıb, hə? Ay qardaşlar. Ay qardaş, Heydər bu günə qoymayıb bu. Demirəm, ey nəsə soxun, pas soxasınız onun ruhuna. Nə bilim o, ağaç soxasınız onun ruhuna. Nə bilim, nə soxasınız onun ruhuna. Onun ruhu bizi bu günə qoymayıb bu. Onun özü bu günə qoymayıb bu. Meydanda durub 5-6 nəfər qara maykalı belə. Qara maykallar var idi, kəsik. Onlar hamısı mülkü formada polislər idi. Heydərlə irəlinən polis deyirlə, bunlar da əl çalır, nə bilim, ura, Qarabağ. Nə Qarabağ? Elə deyiləndə istifa. Elə deyənin götünü dağıtmaq lazım idi orada. O dedik, ajandı, gəlib girib sizin içinizə. Mən Qarabağ deyirəm, sən deyirsən İlham, eşq olsun İlhama, xeyirdim, hə? Onun götünü dağıtmaq lazım idi, yarım milyon adam var idi orada. Dəyərlənmədən dinç şəkildə zorakılıqdan, bax, altını cizərək deyirəm, zorakılıqdan uzaq olmalıyıq, dinç şəkildə Qarabağa azadlıq, səfərbərlik, real döyüş əməliyyatları və ən əsas Nəcməddin xain şəbəkəsi həbs edilməlidir. Qutardı getdi. Bunları eləmirsə İlham Əliyev istifa verməlidir. Qutardı getdi. Bugün dünən yarım milyon meydandaydısa, bugün 1 milyon olacaq. Bugün Gəncə də ayaqda olacaq. Başqa rayonlar da ayaqda olacaq. Əzizim vətənim. Böyük bir təhlükə gözləyir bizi. İki variantın üstündə düşməliyik. Birinci variant. Birinci variant. Türkiyə xalq. Birinci xalq ayaqda olmalıdır. İkinci Türkiyə kömək eləməlidir. Xalq ayaqda olub Türkiyə bizə kömək eləməlidir və bununla da biz bu problemləri, tələblərimiz yerinə yetməlidir ya da bu ünsür rejimdən canımız qutarmalıdır. Bunun başqa yolu yoxdur. Artıq bütün media qurumları məlumatları yayıblar ki, sosial şəbəkələrdə də yayılır ki, artıq bugün xalq yenə çıxacaq, daha da çox çıxacaq. O dünənki oğlanlar var idi, o İlhama biraz mehriban ola bilsin, müxalifət deyil, hakimiyyət deyil, ortadadır və yaxud müxalifət meyilli olmayan adamlar. İndi onlar daha da əsəbi şəkildə olacaq. Çünki necə deyərlər, dünən o Qarabağ azadlıq deyəni döyürlər. Qarabağ azadlıq deyəni həbs edirlər. Qarabağ azadlıq deyəni neyin edirlər. Yarım milyon insan gördünüz mü olanda polis heç nə eləyənmədi. Ta 20 minə düşəndə polis müdaxil elədi. 10-15 min 20 minə düşəndə. Ona görə dəyərlən vətənlərim, istər Gəncədə, istər Bakıda tamamilə dinç, dinimiz imanımız da deyil, zor tətbiq etməyincə, zor tətbiq etmə. O birisi tərəfində deyilməyəm də, ölüm məsələsində deyilməyəm. Onu dindarlar gözəl bilir. Bu belə. Əslində qalsa İlham Əliyevə miting sərf eləyir. Əgər həqiqi dürüst insandırsa, CD-yi duradandırsa, miting sərf eləyirdi ki, o 100 minləri meydanda yarım milyon insan göstərə Putinə, dünyaya ki, mənim millətim Qarabağ istəyir. İlham Əliyev bunu eləmədi. Demək ki, İlham Əliyev elə bu savaşın içindədir. İnanın Allaha, mən deyəm, Putin deyidi. Bax, xalq yığıldı meydana. Elə onu orada, sonunda Putinə məruz edən sıraz məruz olmur ki. Məruz edənlər axırda o 20 min zat qanda bəlkə də Putinə nicaz alıb xalqı şeylədilər. Qardaş, bunların İlhamın götünün açarı nəinki Putində? Dünyanın bir çox ölkələrinin FSB-sindədir. Dünyanın bir çox ölkələrinin devlət başçılarındadır, açarı. İnanın mənə, İlham Əliyevin ailəsinin o qədər seks kasetləri var ki, Daxil İşlər Nazirinin ailəsinin o qədər seks kasetləri var ki, ermənilərdə və ruslarda. Onlar əgər həqiqi əməliyyat aparsalar, onların ailələrinin seks kasetləri televiziyalarda, devlət televiziyalarında yayınlanacaq. İnanın mənə. Bunlar heç vaxtı ona getməyəcək. Zaten insanlarımızın çoxu bunu düşünmək istəmir. Heç vaxtı. Bunlar həqiqi müharibə, xalqın xeyrini nəsə eləməyəcəklər. Biləsiniz bunu. Sadəcə meydanda olmaq lazımdır. Türkiyədə darbi hadisələrindən sonra 40 gün Türk xalqı meydanda oldu mu? Oldu. Biz niyə bir həftə olanmırıq? Biz niyə 10 gün olanmırıq? Tələblərimiz yerinə yetirilənə kimi biz niyə meydanda olanmırıq?
tələblərimizə, haqlı tələblərimizə görə Ermənilər orada qırırsa bizi, Əliyevlər Bakıda qırırsa bizi, haqlı tələblərimizə görə biz niyə İlham Əliyevi istifa deməməliyik, bu hakimiyyəti rədd eləməməliyik? Ha? Fərqi nə oldu? Orada da əskərlərimizi Ermənilər vurur, incidir, öldürür. Burada da bunlar eləyir. Fərqi nədir? Azərbaycan xalqı hal-hazırda Bakıdakı ermənilərdən də döyüşür, Səngərdəki ermənilərdən də döyüşür. Səngərin o üzündəki ermənilərdən döyüşür. Yəni Azərbaycan xalqı faktik olaraq iki cəbhədə müharibə aparır. Bir Səngərin o üzündə, bir də Bakıda. Təsəvvür edin. Divizyonun birinin komandiri batareyalar deyildi. Batareyanın birinin komandiri xaindir. Ona deyirlər at, dağa at, dəriyə at. O birisi qeyrətlidir. Həm də savadlıdır. Nöqtəni vurur. Bizim artilleriyamız komandirlər nöqtəni vurur. Ona da deyirlər atma sakitdir. Fikirəs? Nəcməddin gedib ora nəyə görə gedib? Xainliyə görə gedibdir. İki batareyadır. Biri xaindir, komandiri. Savadsızdır, biri savadlıdır, nöqtəni vurur. Savadlıya nöqtəni vurana deyir vurma, öz adamına deyir vur. O da dağıtır, dəri yatır. Əzər, xəyanət, ən böyük generalımız ölməsi. Qrupumuzun mühasirəyə düşməsi. Qrupu göndərir. Nəcmədin döyüş planını dəyişir. İstiqaməti dəyişir. Qrupumuz gedir erməninin hansısa bir manövr eləməyə, bir tapışıq yerinə yetirməyə. Hamı əl çalır. Ermənilər əl çalır ki, xoş gəldiniz, gəlin. Qrup düşür mühasirəyə. General gedir. Döyüşə-döyüşə çıxardacam qrupu. Döyüşə-döyüşə çıxardacam qrupu. General gedir. Yüzlərlə maşın gedir. Onlar vurulmur. Generalın maşını, seçib generalın maşını vururlar. Ay qardaş. Artilleriya. Buradan atır. Koordinat satırlar. Gedir haradansa təzdən atmağa yer dəyişməyir. Oradan da satırlar. Ora çatmamış oranı satırlar. Hələ çatmayıb gör orası. Hələ çatmayıb gör orası naraya düşür. Dəhşətli dərəcədə Nəcməddin satdı, xainliyə elədi Rusiyaya. Dəhşətli. Qarşımızda da zaten erməni deyil. Qarşımızda Rusiyanın 102-ci diviziyasının komandirləridir. Onların döyüşçüləridir. Ermənilərlə bir yerdədir. Əziz həmvətənlər, biləsiniz, əmin olasınız. 100% garantiyə verirəm. Sadəcə olaraq bu hamısı Nəcməddin satdı əskərlərimizi. Nəcməddini çıxardamayan İlham. Vızqırt ged İlham. Bugün xalq daha da gücünü ortaya qoyacaq. Nəcməddini həbs eləyənməyən İlham şəbəkəsini. İlham Əliyev, vızqırt get. Bugün xalq səndən istifa tələb eləyəcək. Dünən xalq səni adam bildi. Yarım milyon insan səni adam bildi. Heç nə götürmədilər, su çörək də götürmədilər. Bir dənə maska. Bugün başqa cür olacaq İlham Əliyev. Bugün xalq səndən istifa tələb eləyəcək. Bu hakimiyyətin, milli olmayan hakimiyyətin getməyini, milli olan hakimiyyətin gəlməyini tələb eləyəcək İlham Əli. Əzəm vətən, deməli, aydın məsələ, sosial şəbəkələrdə çağırış edirsiniz. Hamı çağırış edir, media qurumları çağırış edir. Gedəndə nə götürmək lazımdır? Təkrar deyirəm. Gedəndə nə götürmək lazımdır? Çörək, iki dənə çörək götür. Bir də bir butulka su götür. Suyu da bir iri butulkada götürün ki, qaz bombası da duranda üz yüməyə, su içməyə, ürəyi sıxılan olanda belə üzünə vurmağınız da lazım olur, xahiş edirəm. Su çörək götürün. Bir də deyirsə o polis gəlir dubinka. Onun dubinkasını əlindən alıb götürən soxmaq olar. Çox qutardı. Polis gəlir ev vurmağa. Ədə qoy birini vursun, ikinci də tut dubinkanı götürən sox ki ilə. Qutardı getdi. Daxili qoşunların panzerləri var. Ə qardaş, panzer ağaçlığa çıxa bilir. Panzer şəhidə xiyabana girə bilir. Panzer yolda güclüdür də. Yolda su vuracaq, yolda güclüdür. Qaldı güllə atmaq. Oo, onu bilin ki, İlham Əliyev həqiqi bir dənə mərmə atarsa, düzdür o qaz atdılar, həqiqi mərmə atarsa, and olsun Allaha, İlhamın ölüsünü də qəbirdən bu xalq dünya zorlayar. Bu xalq və dünya ölüsünü zorlayar. Nəinki onun dirisi. Türkiyə dərhal olaylara əl qoymalıdır. Türkiyə, Erdoğan, Türkiyə bilməlidir ki, bilir zaten İlham Əliyev xaindir. Putinin uşağıdır, Putinin doyuşanıdır, Putinin maşasıdır. Genelkurmay Başkanı Azərbaycan dilini bilməyən satqın haindir. Vəssalam, bu qədər basit. Qutardı get, əzəm vətənin dəyərli Azərbaycanlı. Yenə deyirəm, bugün Gəncədə də xalq qalxacaq. Ağız axşama, sərin vaxtı. Elə oturun meydanda azadı. Gördünüz, panzer gəlir, su vurulur, dəyərləmədi. Manövr eləyin. Necə deyərlər?
Azadlıq meydanındasa o parka tərəf çəkilin. Məsələn, Milli Məclisin yanındasınızsa, deməli Şəhidlər xiyabanına tərəf çəkilin. Panzer gəlir məsələn, yol qalıqlar var da, yolun qırağında yol qalıq, panzer girəməyən yeri. O tərəflərə çəkilin. Vəssalam. Qurtardı get. Sonra da tərəf fürsət düşdükcə birləşin, yenə tələbinizi ortaya qoyun. Bu danışılmış savaş olduğu bir daha axşamçı o insanlara müdaxilə danışılmış savaş olunduğu bunlar hər şey Putin'dən İlham Əliyevin, Mehriban Əliyev o qancığın prezident gəlməsi üçün hesablanan oyunuydu. Çünki bir güllənin belə bu sahada bu dəqiqəyə kimi atılmaması etirazdan bəri. Hələ bəlkə o təpəni də verəcəklər. İnanın mənə, mən nə demişdim sizə? Ayın 15-16-sı o təpəni geri almaq planlayırlar. Yəni geri alınacaq. Özləri verəcək təpəni. Onu da Mehribanın uğru kimi sırayacaqlar bizə. Mehribanın bayraq taqacaqlar Lələ Təpədəki kimi. Mehribanın uğru kimi sırayacaqlar. Bəs Qarabağ, bəs onlarla şəhid, yüzlərlə yaralı. Bu boyda dağıntı təlafat. Ha? Bu boyda xainlik cəzasız qalacaq. Peysərə verəcək peysərə. Şəhidimiz orada ölür, qan tökür, qanı tökülür. Panzerin su vurmağından qorxur bu millət. Panzerin su vurmağından qorxanlar vardı. Hamısına aid deyil, orada qeyrətli olanlar çox idi. Panzer su vurur. Yay vaxtıdır, dana qardaş istidir. Sudur da, dəydi, dəydi. Ay, gözüm ağrıdan suydu, cəhənnəm ağrısın. Su götür də ona gör, gözü tərəf yük qutardı getdi. Mənim ağzıma bir dənə spreyi sıxdılar. Ən acı, ən xüsusi o sərt spreyi ağzıma sıxdılar mən. Çığıra da bilmirdi. O qədər döydülər gözünüz gördü. Almanya'da, Avropanın göbəyində. Öyle su vurur, canınıza sudur da. Uzağa gözün yudun qutardı getdi. Yudun qutardı getdi. İndi siz bildiniz mi ki, Səncərin o yüzündəki düşməndən İlham Əliyev daha betərdi. Görürsünüz? İlham Əliyev və onun bu rejimi Ermənidən Səncərin o yüzündəki düşməndən daha betərdi. Nəyə görə? Deyim sizə. Nəcməddin onun qudası. Qudası Cinar Qurmay Başqanı. Onun qudası İlhamın Nəcməddin Sadıqov. Əskərlərimizi qırdıran, satdıran, koordinatları verən oydu mu? Onun cinayətkar satqın xain şəbəkəsi idi mi? Deyəcəksiniz hə. İlham Əliyevin də bütün bu atəşi dayandırma, orada xalqa zorakılıq elətdirməsi. İlham Əliyevin məhz Erməni ilə Rusdan əlbir olub bu savaşı danışılmış etdiklərinin şahidi olursunuz mu? Olursunuz. Nə demişəmsə, Qurani Kərimə and olsun sizlərin yanında. Nə demişəm, bircə-bircə öz təsdiqini tapıb siz də mesajlarda təsdiq edə bilərsiniz. Görürsünüz, tunelin biri ortaya çıxdı. Hələ bundan başqa, bu tunel heç mənim nəzarətimdə deyildi. Bunu bilmirdim. Başqa hələ 3 istiqamətdə hansı təxribatlar hazırlanıb? Onu da mən hiss eləyirəm. Ay qardaşlar, o panzerləri gördünüz mü? Brani boynu maşınları gördünüz mü? Niyə ermənin sizə göndərmələr o əskərləri, o polisləri, o panzerləri? Xalqımız da desin ki, ay, heç kim meydana çıxmaz, nə İlham Əliyev həqiqi mübarizə aparır. Bir bölük çeviş polis alayı, 3 bölükdür, nə bilim, neçə bölükdür. Getdi. Daxili qoşun hərbi hissələri getdi. Çəksinlər, göstərsinlər, biz də yayınlayaq, rayonlardan zaten məlumat tuturuq. Tabi bütün rayon Tərtər, Ağdam, Naxçıvandan belə. Hər yerdə məlumatımız. Biz de böyle çevik polis alay əskərin yandadır. Daxili qoşun əskərin yandadır. Niye yoxdular? Hani İlham Əliyev? Aya İlham Əliyev. Şərəfsiz oğlu şərəfsiz. Toz rayonda polislər deyir ki, kəşfiyyat diversiya qrupları keçibdir. Mikrofonlarla elan eləyir Toz rayonda. Ay İlham Əliyev. Göndər də o nədir o sən çevik polis alayını. O diversiya qrupunu rayonda hər küçədə, hər tində çevik polis alayı olsun. Diversiya qrupunun üstünə gedər. Göndər də İlham Əliyev, niyə göndərmirsən? Daxili qoşunu göndər də, zaten böyük ehtiyac var orada. Qardaşlar, əzizlərim, gözümün işıqları. Toğuz rayonunda polislər xalqın qabağını kəsiblər. Cəbhə bölgəsinə, kəndə girənməzsiniz. Rəis qarışıq, polislər, rəisi demirəm, rəis bilmirəm. Rəisi qovalayıblar, polisləri də döyüb qovalayıblar. Nə danışsınız, Siz Qarabağda kim burada təxribat eləmək istəyirsiniz? Polis qabağı kəsib. Polis qabağı kəsib. Cəmaat kəndə getmək istəyir, cəbhə bölgəsində kəndə. Qabağı kəsib ora getmək olur.
Yeme yapar mı aldı? Sigaret yapar mı cemaat? Zaten sigarete yemeye büyük ihtiyaç var. İnanın Allah'a. İnanın Allah'a. Polisleri kötü paşelediler hamsını, yolu da açtılar. He, millet böyle olmalı. Bir rayondan Tovuz'dan 10 bine yakın cepheye yürüyüş eledi. 10 bine yakın adam. 10 bine yakın cepheye yürüyüş eledi. Ne olar canım, Bakı da Tovuz kimi olsun. Gence de Tovuz kimi olsun. Ha kalkın ha millet. Ha Qadan hanım kalkın. Qarabağ azadlıq tələb eləyin. Nəcmədin xain şəbəkəsinə özünə istefa. Bunları eləyə bilməyən İlham Əliyev. Özün vızqırt vızqırt rədd ol, rədd ol. 5 nəfər düşür mitingdə. Orada kifayət qədər adamın üzünə baxanda bilmək olur. Orada ziyalılar var, kifayət qədər liderlər var. 5 tane cavan olan qara maykallar hamısı polis idi mülkü formalı. Gedən Şəhidlər Xiyabanı, milləti belə aparırlar, belə aparırlar. Belə. Ay, sən lidersən, ay, sən aqsaqqalsan, qurtardı getdi ay kişi. Lidersən, sən aqsaqqal sənsən. Gör ne kadar meydanda həqiqi liderlər var idi. Ama o 5-6 nəfər qara maykallar. İndi bugün bəlkə də biz qara maykalı dediyində ağ maykada çıxacaqlar. Ya başqa cürə maykada çıxacaqlar. Baxdınız ki, gör, Pirçoskası, üzü Pirçoskası, Vidi fasonu polisə oxşayanlar. Hansı mayka geyinib mülk formadadır. Nəsə bir hamısı bir forma geyinib. Bilin ki onlar polisdir. Ara qarışan kimi onlar çıxırlar aradan. İnanın ara qarışan kimi onların biri qaldı mı? Ara qarışan kimi onların biri qaldı mı? Onlar ilk başta xalqı öz istiqamətləri üzrə aparmaq istəyirlər. Ara qarışandan sonra onlar elə vızqırdılarsa, çünki onlar götünə qaş soxarlar. Gördünüz mü? Təcrübə, təcrübə, təcrübə. Dünənlə gördünüz təcrübəniz də artıq çox oldu. Çörəyinizi, suyunuzu götürün. Qardaş, vətən dardadır. Balalarımızı Əliyevlər qırdırır. Açıq deyirəm sizə. Balalarımızı Əliyevlər qırdırır. Hələ and olsun Allaha ki, türmələrdə də soyqırım yaşanır. Xahiş edirəm. Bütün media qurumlarda çağırış edir. Dinç şəkildə. Qarşılıq olacaq, qarşılığını görəcəklər. Qarşılıq olacaq, qarşılığını görəcəklər. Dinç şəkildə. Hamı meydanlarda. Dünənki kimi. Getmək yox. Çörəyinizi, suyunuzu götürün. Heç nə yox deyil. Çörək, su. Sabah hər hənin evində uşağı var, ailəsi var. Bizim gözəl insanlar var. Bir yandan çörək daşıyacaqlar. Narahat olun. Gəlin ora. Haqqınızı tələb eləyək. Bizim olanı tələb eləyək. Hə, qutarın bu oyunları. Neyse. Dəyərli vətənim, dəyərli Azərbaycanlılar. And olsun Allaha. Xalq meydanda olmasa bədəlini ağır ödəyəcəyik. Bizim xalq pusat iki cəbhədə döyüşür. Səncərin o yüzündə ermənilərlə, Bakıda erməni Əliyevlər rejimindən. Sağ olun, salamat qalın, paylaşın.